İyulun 12-sindən virtual məktəbdə müəllimlər üçün fənlər üzrə ixtisas hazırlığı təlimlərinə start veriləcək. Təhsil Nazirliyindən verilən məlumata görə təlimlərin keçirilməsində məqsəd müəllimlərə işə qəbul, sertifikasiya və diaqnostik qiymətləndirmə üzrə təşkil ediləcək imtahanlara hazırlıq üçün dəstək göstərməkdir. Təlimlər hər həftənin çərşənbə və bazar günləri Azərbaycan dili və ədəbiyyatı, ibtidai sinif, riyaziyyat, informatika, fizika, biologiya, coğrafiya, ingilis dili, rus dili, fransız dili olmaqla 10 ixtisas üzrə keçiriləcək. Təlimlər barədə ətraflı məlumat hər həftə virtual məktəbin rəsmi Facebook səhifəsində paylaşılacaq. Müəllimlər tədbirin linkinə keçid etməklə qeydiyyatdan keçməkdən canlı görüşdə iştirak edə biləcəklər. Ödənişsiz formada təşkil olunacaq bu təlim xidmətindən Azərbaycan və Rus bölmələri üzrə müəllimlər faydalana bilərlər.